Azərbaycan öz siyasi və iqtisadi funksionallığı, təsir imkanları ilə təkcə yerləşdiyi Cənubi Qafqazın sülh və inkişaf meyllərini yox, daha böyük coğrafyanın, Avrasiya bölgəsinin gündəliyinin formalaşmasına yön verir. Bakının ardıcıl olaraq sivilizasiyalar arası dialoga, beynəlxalq miqyasda aktual məsələlərin müzakirəsinə ev sahibliyi etməsi də bu baxımdan təsadüfü deyil. Bu dəfə isə Şuşa beyin mərkəzlərinin müzakirə məkanıdır. Şuşada dünyanın 30'dan artıq ölkəsinin nümayəndələrinin iştirakı ilə ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunmuş böyük Avrasiya geosiyasətinin formalaşması dünəndən bugünə və gələcəyə mövzusunda beynəlxalq konferans işinə başlayır. Beləliklə, Azərbaycanın mədəniyyət, inkişaf və sülh paytaxtında Avrasiyanın gələcək inkişaf konturları nəzərdən keçirilir. I think that of course this conference is hesab edirəm ki bu konferansın keçirilməsi çox önəmlidir. Çünki Azərbaycan yeni dünyada millətlər arası sülhün təminatında açar rolunu oynayır. Mən bu gün Şuşada olmaqdan məmnunam və bu mənim Şuşaya 5-ci səfərimdir. Gördüklərimi artıq kitab halına salıb Şuşa kitabını yazmışam. Burada olub Azərbaycan xalqının qələbəsinə şahid olmaq həqiqətən çox qürur vericidir. Buradakı mövzuları müzakirə etmək üçün daha uğurlu yer seçilə bilməzdi. Ulu öndər Heydər Əliyevin 100 illik yubileyinin bu il ölkənizdə qeyd olunması da çox gözəl hadisədir. Təbii ki, belə əlamətlər bir vaxtda burada olduğumuz üçün sevinirik. İlk dəfə səfər etdiyim Şuşada sülhün izlərini daşıyan bir çox şeyə, o cümlədən həyata keçirilən quruculuq, abadlıq işlərinə şahid oldum. Torpaqlarınızın işğaldan azad edilməsi Azərbaycanın tranzit imkanlarını daha da genişləndirir. Bugün Azərbaycanın liderliyi ilə həyata keçirilən enerji və nəqliyyat layihələri təkcə öz inkişafına xidmət etmir, həm də faktiki olaraq böyük bir materikin təhlükəsizliyi və rifahını təmin edir. Şuşada olmaq həmişə sanki bir möcüzədir. Mən bura hər gəlişimdə Şuşanın getdikcə öz əvvəlki şöhrətini bərpa etməsinin şahidi oluram. Yaxşı bilirsiniz ki, bütün dünya ərazi bütövlüyü prinsiplərindən danışır. BMT-nin qəbul etdiyi qətnamələr uzun illər boyu icra olunmamış qala bilərdi. Azərbaycan təşəbbüsü öz üzərinə götürüb BMT qətnamələrini tək başına yerinə yetirdi. Hər il keçirilən konfransın indi strateji əhəmiyyət kəsb etdiyini deyə bilərəm. Geosiyasi və iqtisadi məsələlərin müzakirəsinə burada daha çox önəm verdik. Hazırda bir çox xarici ölkədən olan iştirakçılar bu mövzularla maraqlanır. Bu da konfransda müzakirə olunan məsələlərin keyfiyyət və kəmiyyətinin nə dərəcədə üstün olduğunu göstərir. Sabahınız xeyir, əziz qonaqlar. Qarabağa xoş gəlmisiniz. Şuşaya xoş gəlmisiniz. Sizi burada görməyə çox şadam. Əvvəla, müstəqil Azərbaycanın qurucusu Heydər Əliyevin xatirəsinə həsr olmuş bu konferansı təşkil etdiyi üçün mən ADA Universitetinə təşəkkürümü bildirmək istəyirəm. Məni bu konferansa dəvət etdilər. Və mən burada, Qarabağda görüşməyə qərar verdim. Mən ADA Universitetinin təşkil etdiyi bir çox tədbirlərdə olmuşam. Bakıda beynəlxalq ekspertlərlə, ictimai xadimlərlə görüşmüşəm. Lakin burada belə bir görüş ilk dəfədir ki, keçirilir. Ümid edirəm ki, Azərbaycana ziyarətinizdən, Şuşaya səfərinizdən məmnun qalacaqsınız. Şuşanın Azərbaycanın tarixində
xüsusi yeri var. İndi isə Şuşa demək olar ki, sıfırdan yenidən qurulur. Bu il Ulu Öndərimizin 100 illik yubileyi ilə əlaqədar olaraq Heydər Əliyev ili elan edilib. İl ərzində biz müstəqil Azərbaycanın qurucusunun xatirəsinə ehtiram əlaməti olaraq və eyni zamanda daxili siyasətimizin vacib məsələlərinə, regional inkişaf proseslərinə və beynəlxalq məsələlərə toxunaraq Azərbaycanda və xaricdə çoxsaylı tədbirlər, konferanslar təşkil edirik. Avrasiyanın üzləşdiyi risk və təhdidlər yeni çağırışlarla bağlı beyin mərkəzlərinin iştirakı ilə ölkəmizdə müzakirələrin aparılması artıq ənənəvi hal alıb. Bu dəfəki konferansın Şuşada keçirilməsi isə erməni vandalizminin izlərinin və Azərbaycanın işğaldan azad olunmuş ərazilərdə həyata keçirdiyi bərpa və yenidən qurma işlərinin beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılması baxımından əhəmiyyətli idi. Bu konferans eyni zamanda postmünaqişə dövründə Cənubi Qafqaz ölkələri arasında əlaqələrin inkişafı, kommunikasiyaların açılması imkanları ilə bağlı müzakirələrin aparılması, bölgənin tərəqqisinin, təhlükəsizliyinin və rifahının təməli kimi Azərbaycanın Ermənistanla münasibətlərinin normallaşdırılması üçün formalaşdırdığı sülh gündəliyinin nəzərdən keçirilməsi baxımından əhəmiyyətli platforma kimi qiymətləndirilə bilər.